kitab Azərbaycan gənclər gənclər cilində. Bu gün Azərbaycan gəncliyinin qarşısında çox böyük bir ideya durur. Həm Azərbaycanı bütövləşdirmək və Güney Kuzey Azərbaycanda isə demokratikləşmə prosesini sürətləndirmək. Və biz bu yolda da uğurla öz mübarizəmizi aparırıq. Bugün Azərbaycanda Bütöv Azərbaycan uğrunda mübarizə aparan təşkilatlar gənclər təşkilatı olur. Azıda mümkün Bütöv Azərbaycan gənclər təşkilatıdır. O qədər də fəaliyyətlərdə biz böyük bir iş gördük. Bizim təşkilat yeni yaranıldı, yol gənclər hərəkatı. Bu hərəkatın da qarşısında Azərbaycanı bütövləşdirmək, Azərbaycanı demokratikləşmək və böyük türk dövlətlərini bir yerdə koordinasiya şəklində konfederasiya etmək. Bizim əsas məqsədlərimiz budur, yol hərəkatı olaraq. Və mən inanıram ki, biz gələcəkdə Azərbaycanı bütövləşdirəcək, Kuzey Azərbaycanda isə demokratikləşməyə böyük dəstək olacaq. Azərbaycanda mövcud olan bugün bir sıra təşkilatlar var. Həmin təşkilatlar adlarını qoyublar ki, biz Azərbaycanı bütövləşdirməklə məşğuluq və yaxud da ki, Güneydə müstəqilləşmək istəyən qüvvələrə dəstək olaraq mübarizə aparır. Onlar Avropanın bir sıra ölkələrində, Amerika Birləşmiş Ştatlarında müəyyən biznes fəaliyyətlərlə məşğuldurlar və Azərbaycanda mövcud olan mübarizə aparan qüvvələri belə deyək, ictimai rəyə çorlayır. İmkan verirlər ki, bütün Azərbaycan uğrunda mübarizə aparan təşkilatlar koordinasiya olunsunlar. Bu mübarizədə tək həmin adamlar yox, həmin adamlar məlum məsələdir ki, İran kəşfiyyatına etdalatı və digər İran kəşfiyyatının nümayəndələrinə bağlı olan adamlardırlar və imkan verirlər ki, mövcud qüvvələr bir yerə gəlsinlər. Həmçinin də Azərbaycan hakimiyyəti də bu həmin qüvvələrə imkan vermirlər ki, onlar koordinasiya olunsunlar, Azərbaycanı bütövləşdirməyə çalışsınlar. Həmin təşkilatlar Azərbaycan dövlətindən, hakimiyyətdə olan qüvvələrdən müəyyən miqdarda maliyyə vəsaiti alıb gedirlər, Avropanın müxtəlif ölkələrində qurultaylar təşkil edirlər, bunlar hamısı məlumdur və imkan vermirlər ki, bu qüvvələr koordinasiya olunsun. Mən təklif edirəm ki, həqiqi şəkildə təmiz mübarizə aparan Azərbaycanda mövcud olan qüvvələr Azərbaycanı bütövləşdirmək istəyən həmin qüvvələri bir yerə toplayaq və mövcud olan bir sıra təşkilatlar var, həmin bu istimariyyə çorlayaq. Həmin təşkilatları sıradan çıxardıq və onların Avropada, həm Azərbaycan daxilində bir ümumi şəkildə tənqid edək. Və bizim qarşımızda əsas məsələlərdən biri də Şimali Azərbaycanda demokratiyanı sürətləndirməkdir. Ona görə də biz ümumi şəkildə toplanmalıyıq bir yerə Azərbaycanı demokratikləşməyə doğru aparmalıyıq. Çox sağ olun.